Hər vaxtınız xeyir olsun dostlar. Bu dəfə sizə ən yaxın olan mövzudan, tatudan danışacağıq. Bizim bu dəfəki qonağımız, daha doğrusu biz onun qonağıyıq, Ülvi Əbilovdur. El arasında, el dilində desək, tatu Əbilov gedir. Hər yerindən durana tatu eləmirik. Qərarsız insanlara tatu eləmirəm ki, sonra peşman olmasınlar. Amma sən dəqiq qərara gələndən sonra ki, mən bunu çox istəyirəm, idealımdır bu tatu olacaq məndə, onda eləsən bezməyəcəksən. Mən səni bezəcəyi bilə-bilə pulu alıb tatu eləmək düzgün deyil məncə. Əbilov, ən ucuz tatu nə qədərdir? Minimum 50-60 az indən başlayır. Çünki hər bir ləvazmatı yeni işlətdiyimə görə. Yəni o ölçüsünə görə mi dəyişir, yoxsa nələrə görə dəyişir? Şəkin əziyyətinə görə, rasxoduma görə. Misal üçün, bir flakon qab gedəcəksən, misal 50 manatı edə bilirəm. Amma şəkil var ki, ona 2 flakon gedəcək, 3 flakon gedəcək, üçə qiymət qalxır. Çətin, elə şəkil var ki, yarım saada bitirəcəm, elə şəkil var, 3 saada bulan hamısı qiymətlər rol oynayır. Ən baha vurduğun tatu bəs neçə olur? 400-500 standart. Onda necə olur? Ümumi qol olur yoxsa? Yox, sadəcə bir canavarın 3D şəkili falan, belə bir şey. Dostlar, biz belə bir tatu seçdik. Dizayn seçdik. Aha. Mən özümdə biraz musiqi ilə maraqlandığıma görə, DJ olduğum üçün belə bir Əbilov məsləhət verdi ki, belə bir tatu seçək. Əbilov, bu tatunun qiyməti nə qədərdir? Minimum 60. Minimum 60. Biz 60 manat ödəyəcək. Başlayaq. Başlayaq. Çünki tatu elə bir şeydir ki, birini elətdirəndən sonra tatuya daha çox meyilli olur. Çünki axtarırsan ki, bu sənin tatun varsa, tatu görən səhifələrdə dayanırsan. Həmin şəkildən daha qəşəngini görəndə, ki, peşman olarsan ki, kaş bunu bura yoxdur, bunu elətdirərdim, tələsməzdim, ki, ikincini istəyəcəksən. Ona görə də tələsmədən bir şəkil seçmək lazımdır. Bir söz də var, deyir, tatu ustaları bir növdə psixoloq olmalıdır. Bu fikirlə necə razısam? Səsini həqiqətən görmüşəm, bu qərarsızdır. Fikirləşim, başını qarışdırmışam ya danışmışam ki, bu belə ola bilər, bu belə ola bilər. Gedir, hə, bir aydan sonra gəlir ki, ayaq ki, o vaxtı eləmədik, daha qəşəngini tapdım. Daha qəşəng tatu edirik, o müştərini qazanmış oluram və onun ətrafını qazanmış oluram. Bir də tatunun necə alınacağı ağrısı falan, amma çox ağrıtmadığını görəndən sonra çox rahat olurlar. Elə o mövzuya toxunaq, ağrı nəyə görə dəyişir? Ağrı mənim işlətdiyim aparaturiyaya görə dəyişir. Mənim işlətdiyim iynə şirkətinə görə dəyişir. İynə nə qədər təmiz, orijinal, aparat nə qədər orijinal da təmizdirsə, ağrısız olur. Nahiyyəyə görə dəyişir. Elə nahiyyələr var, həqiqətən çox ağırdır. Ən çox ağırdan nahiyyələr hansıdır? Bu qabırğadır. Qabırğaların üstüdür, boşluqlardır, qolun iç tərəfidir bu hissələr. Sonra bir də damar üstü deyilər. Yox, damar zətən dərini, iynəni görmür. Ona görə də o qədər də çox ağrıtmır. Bu ay ən çox, çox cavanlar yazıb mənə, 20-21 yaşında. Məsələn, 16-lar, 17-lər də çox yazır, amma yaş məhdudiyyətinə görə edə bilmirik. Xanımlar müraciət edir sənə, yoxsa? Bəli, xanımlar. Xanımlar. Əvvəl, həqiqətən, biz başlayanda bizə çox adam baxırdı, qıraqdan türmüş kimi, nə bilim, avara kimi. Amma indi biz sənət kimi baxırıq. Və yaşlı nəsildə həqiqətən bunu qəbullanmağa başlayıb. Amma hələ də qəbul eləməyənlər var, bizə qəribə baxanlar var. Yəni, düzdür, özüm qıraqdan olan yerinə qoyanda həqiqətən çox qəribə görsənirəm. Sənin bəs görkəminlə bağlı problem yaşanmışsan heç? Yox, məsələn. Və sən kisədə yolda görənlər sən qarşı necə baxırıq? Çox tanıyır, tanıyanlar bizi qəribə baxır. Mən çox bəzi müştərilərin, mənə tanımayan müştərilər. Çox qorxuyan mı gəlməyə? O biraz gəlir. Bu sənin imicinə görə deyəsən? İmicdən qorxurlar, görüntümdən. Mən iş görən zaman çox danışmağı sevmirəm. Onun dərdindən elə hamı elə bir kez danışmırdım. Amma sənin onu da deyək ki, yetərincə müsahibələrin, yetərincə mediametik bir insansın. Görənlər zaten benim yanımdadır. Ama görmeyenler var ki, çekinirler bir yerine. Ve pula xatir tatu işlenirsə, o benim gözümde tatu istiyor. Düzdür, hamımız pul kazanır. Ama misal götürək. Adi məsəlisin bir yaxınlarda müharibənin döyüşümüz oldu. Oradan gələn qazilər, misal üçün elə qazi oldu ki, harasındaysa qəlpə yarası oldu. Bir aradan çəkinir, tanır, misal üçün pis görsənir, onun üstünə tatu vurmaq istəyir. Bu, onu pula çevirirsə, zaten mənim gözümdə tatu istəsi deyil. Adi xırda ən yaxın şeydən dedim ben. Bizim tatu
vurmaq prosesimiz yekunlaşdı. Əbilova dərin təşəkkürlər bildirdik. İndi bir yerdə baxacaq ki, necə alınıb. Siz də altda rəylərdən fikirlərinizi bölüşə bilərsiniz. Və son olaraq onu deyim ki, bizim adla geçsəz, xüsusi endirimlər də eləyəcək mənim. Eləyəcəksiniz də yəqin ki. Qoyma, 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 eləyəcək. Başlayaq, baxaq.